Sosial şəbəkələrdə İranda keçən ilin sonu və bu ilin əvvəli keçirilmiş etiraz aksiyalarının simvolu olaraq baş örtüyünü çıxarmış qadının görüntülərinə bu günlər tez-tez rast gəlmək mümkündür. Müşahidəçilər son etiraz aksiyalarında qadınların fəallığını qeyd edir. Bu məsələləri müzakirə etmək üçün ABŞ-da yaşayan Güneyli Qadın Hüquqları Müdafiəçisi Sevil Süleymanəni proqrama dəvət etmişik. Kaliforniyanın San Diego Universitetində qadın hüquqları üzrə magistr dərəcəsi almış Sevil Süleymani İranda feminizm hərəkatı və azərbaycanlı qadınların durumu kimi məsələləri tədqiq edir. Sevil xanım, bu hadisələrin simvolu olaraq baş örtüyünü çıxarmış qadın göstərilir. Müşahidəçilər də bu son etirazlarda qadınların fəallığının nəzərə çarptığını qeyd edib. Bu nəyə işarədir və bir də ki, bu qadın kimdir? Onun haqqında bir qədər məlumat verməniz istərdik. Məncə biz əvvəl gərək bunu başa düşək. İranda indi bugün iki növ etirazlar gedir. Biri ümumi etirazlardır ki, başlanmışdı və ekonomik məsələlərə əsas yəni kökündə dayanmışdı. İranda olan çətinlik, ekonomik çətinliklərə qarşı çıxan millət idi. Bu məsələ qadın məsələsindən deyirdi. Əksinə çox da etirazlar var idi ki, qadınlar niyə bu aksiyalara çox az qoşulubdu. Amma düz o etirazların başlandığı günü bir nəfər Vida Müvəhhid adında sonralar adı bilindi və sonra bəlli oldu. Bir nəfər Tehranın İnqilab xiyabanındakı çox gəlgətli bir yerdə durur və o baş örpəyini bir ağaca bağlayaraq yəni zorakılıq hicabı müxalifət üçün onu bir ağaca bağlayıb və çıxıb biz adın üstündə bir səkinin üstündə durmuşdu. Çün bu həmin bu etirazlarda, ekonomik etirazlarda ondan bir o gün başladı. Bu qadının hərəkəti simvol olaraq o məsələyə götürüldü. Sonra bu qadın özü hakimiyyət tərəfindən saxlanıldı. Bir çox etiraz, 2 həftəyəcən etirazlar sürüldü və 2 həftədən sonra bu qadını buraxmalı oldular. Amma bu qadınla bərabər, yəni bunun səsinə səs verən bir qadınlar ki, zorakıl hicaba qarşı idilər, bu qadına dəstək verib və bu bir sıra etirazlar başladılar. Yəni bugün o İranda gedən o etirazlar əsasən qadınların bir müstəqil özlərinin o hicaba qarşı başlatdığı bir dənə hərəkətdir. Bunu da deyək ki, bu qadınlar İranda hicaba qarşı deyillər, zorakıl hicaba qarşıdırlar. Yəni bu məsələ ayrılmalıdır. Çünki bu qatılanların içində baxırıq, bir sıra özü hicablı olan bir qadınlar vardılar. Bunlar o məsələ seçim haqqının tərəfində duran qadınlardılar ki, bu neçə gündə İranın bir əsas şəhərlərində bunlar yəni bərabər sistematik olaraq bir neçə yerlərdə, o gəlgətli yerlərdə çıxıblar. Məsələn, Məşəddə çıxan bir qadın özü çadralı bir qadındır. Amma yenə də bir usər əlində bağlayıb və qaldırıbdır. Bu, yəni o bunların hamısı zorakil və seçim haqqı olmamağa qarşı gedən qadınlardılar. Sevil xan, qadınların bu etirazlardan sonra vəziyyətinin dəyişə biləcəyinə nail olması mümkündürmü? Bu, ümumiyyətlə, bu proseslər nədən xəbər verir? İran cəmiyyətində qadınların durumu ilə bağlı vəziyyət dəyişə bilərmi? Son bu məsələnin biraz o tarixsel baxmalıyıq. Son 100 ildə Orta Doğuda bütün iki hökumətlərin siyasəti qadın üzrədən yapılmışdır. Yəni İran özəsən bu ölkəli və əsas məsələlərdəndir bu əgər sansoq bu ölkələrin içində. Yəni o adam Rıza Şah istəyirdi modernizasiyanı gətirə. Modern olmaq üçün qadınların zorla örpəyini açdırırdı, çadrasını götürürdü. Bu hökumət zorla bağladırdı. Bu arada heç kəs qadından soruşmur ki, sən bu örpəyi saxlamaq istəyirsən ya açmaq istəyirsən. Yəni qurban gedən qadındır. Amma niyə bu simbola çevrilir bu hərəkət? Hicab qadınlar İranda hicab 7 yaşından ona başlayır. O zaman ki sən mədrəsəyə başlayırsan getməyə bu hicabı sənə örtürlər. Yəni seçmirsən, hələ o qədər yaşında yaşlı da deyirsən ki, bunu seçmək qabiliyyətində olasan, boşanma haqqından qabaq, irsiyyə haqqından qabaq, qanunun qabağında, başqa haqlara sahib olmadan qabaq, başqa haqların tapdalamadan qabaq, hicabdır ki, başlayır sənə. Hicab simbolik olaraq səni İranda zorla kontrol etməyə çalışdığı bir simgədir. Ona görə də bu qadınların ona çıxmağı əsas ilk özlərinin o haqlarının tapdalanmağına
qarşı çıxmaqdır. Yəni çox simvolik bir hərəkətdir. Çox simbol, yəni bir çox adamlar etiraz edir ki, niyə bu hicaba qədər önəm verirlər? Bir dənə çadır, bir parça çadıra dəyir. O sadəcə sənin bu haqqlarının tapdalandığı üçün İranda ilk qadına qarşı təcrübə etdiyin ayrı seçkilikdir. İlk hakimiyyət onunla səni forma salır. Onunla sənin əleyhi bu çox hüquqlardan, çox şeylərdən bağlamağa başlayır. Bu qadınların da İranda bunu da bilirik ki, bunu dana da bilmərik. Son illərdə təhsil məsələsində və bir çox şeydə qadınlar, yəni daha sosial məsələlərdə aktiv olublar, iş yerinə çıxmaqdadılar, yəni təhsil məsələləri gedib, bu bütün bu qadınların aktiv olması bir cür bir gün doğacaqdır, bir azadlıq doğacaqdır. Təbii ki, bu gün də doğmaq başlayıbdır. Yəni mənim öz şəxsən bundan daha çox qadınların və bundan daha çox qabaq hərəkətlərini gözləyirdim. Amma bunu deyək ki, bu hərəkətə hakimiyyət bu qadınlar nə qədər sərt qabağa çıxır ki, hakimiyyətin də o qədər sərqubları, yəni o qədər o məsələləri tapdalamağa başladığı təbii ki, çox, yəni çox alacaq. Amma bu ki, bunlar heç bir nəticə ala bilməyəcək, bu biraz imkansız bir sözdür. Yəni, bəlkə o istədikləri nəticələrə çatmayalar, amma mütləq bir dəyişikliklər olacaq davranışlarda. Səhər xanım, sosial mediada həm də son zamanlar İranlı gənc qadınlar hicabsız və baş örtüyü olmadan fotolar çəkməklə kampaniya aparır. Bu kampaniyada Azərbaycanlı gənc qadınlar iştirak edirmi? Ümumiyyətlə, bütün bu proseslərdə Azərbaycanlı qadınların iştirakından nə demək mümkündür? Bu mənə verilən əsas suallardan biridir ki, sən bir Azərbaycanlı feministsən, necə bu məsələ, niyə Azərbaycanlılar bu məsələyə qarışmırlar? Bu sualı belə mən adlandırırım. Bu qadınları körpəklərini açmağa başlayıblar, bu qadınları ki, bu etirazlara başlayıblar. Biz heç birisinin demografik informasiyasını bilmirik. Biz bilmirik ki, əsasən biz bir nəfərdən başqa, o birilərindən daha çox informasiyamız yoxdur ki, bilmirik ki, yaşları neçədir, təhsil levelləri nə qədərdir ondan sonra. Qatqı çoxdur. Biz olan etnik məsələlərini də bilmirik. Biz necə bilirik ki, Azərbaycanlılar o etiraz edən qadınların içində yoxdur. Bunu da nəzərdə alın ki, İranda, yəni Azərbaycandan şiddətlə mühacirət vardır. O qadınlar və hətta o intellektualların əsası Azərbaycanda o xəfəqandan, o baskıdan qurtarmaq üçün mərkəzə köçməkdədirlər. Mərkəzə köçəndə bunlar artıq özlərini Azərbaycanlı ya türk kimi yəni görsətmirlər. Bunlar baş deyirlər, o əsas hakimiyyətin içində ya opozisyonun içində, fərqi yoxdur, müxalifətin içində oynamaq üçün İran hüviyyətindən istifadə etməyə. Bu da ki, bu məsələ ki, bu qadın bu örpəkləri açanlar və bu etirazçı qadınların hamısı İran qadınları da bu bir dənə sorun vardı. Çünki İranı biz həmişə Fars və Şiə görməyə alışmışıq. Onun içində təsəvvür edə bilmirik ki, İran deyilən qadının içində başqa etniklər də ola bilər, Kürd də ola bilər, Türk də ola bilər, Ərəb də ola bilər. Maraqlıdır ki, ən yaşlı qadın ki, bu günlərdə mən onun videosunu görmüşəm ki, qalxıb məsələn çox yaşlıdır, bəlkə də 60-dan da çox bir yaşı var. O qadın Ərəbcə danışır. Videoda ona Ərəbcə deyir ki, gözdəginən çıxanda belə eləyəsən. Amma onların hamısına bir kateqori vurulur və bu da İran qadınıdır. Yəni, məncə bu biraz gülüncdür ki, biz Azərbaycan və ya Türk qadınları bu məsələnin içinə qarışmayıblar. Çünki biz bu hicab qadınların əsas məsələ ki, əl-ələ tuturlar. Yəni, bu siyasətdən qıraq bir şeydir. Siyasətdir. Amma əsasən, yəni, bir ideolojiyə qarşı bir şeydir. Yəni, gəlib demirlər, bu hakimiyyət istəyirəm, ya istəmirəm. Yəni, mən Türk qadını və Fars qadını hicab məsələsində eyni yerdə dururuq İranda. Kürt qadını da bizə dəstək verir. Yəni, bizim artıq o etnik kimliyimiz, ya milliyyətimiz, ya bizim harada yaşamağımızdan asılı olmayaraq, əsas bir anayasanın qarşısında hamımız eyni ayrı seçkiliyi, yəni təcrübə edirik. Ona görə da biz əl-ələ verib bu məsələyə qarşı çıxanda artıq kimsə bizim etnik, lüzum görmür getirikimizi ortaya qoyaq, onlar kimsə də bizim etnikimizi o məsələdə soruqlamır. Ona görə amma bu demək deyir ki, yəni, bu başqa etniklərin qadınına, yəni məncə çox gülüncdür ki, bu biz kreditin hamısını gətirək, İran qadını adında Fars qadınına verək bu məsələlərdə. Sevim xanım, ümumiyyətlə Güneydə, məsələn, Azərbaycanlı qadınlar, feminist qadınlar öz hüquqlarının, qadın hüquqlarının təmin olunmasına necə çalışır? Bunu nəzərdə alaq ki, bu bir dənə Təbrizdə çox işlənilən bir söz vardı, mən onu xalq dilidir, xalq özü çox qəşəng bu məsələni aydınladır. Həməşə deyərlər ki, Cumhur İslaminin Cumhurisi Tehrandadır, İslamisi bizdədir. Bu bir dənə, yəni biraz gülünc bir sözdə olsa, bu sadəcə o xəfəqana, yəni o baskıya Təbriz və Azərbaycan şəhərlərində işarətdir. Yəni təmamən o bütün
biz baskıya salmalar gəlir bizim məntəqələrdə durur. Bu məsələ baskılar dönəndə bir tərəfdən də mühacirət var. Bizim əksər intellektuallarımız Azərbaycandan çıxmaq üzrədir. Mərkəzə gedir və orada da mərkəz adına gəlir. Amerikanın özündə bir çox Persian feminist adına araşdıranları, məsələn, mən köklərinə baxanda Təbrizdir. Təbrizdə necə Persian ola bilər? Təbrizdə bizim hansı Persian varımızdır? Yəni bunlar bu kreditləri hamısını gətirib, o Azərbaycan qadınları ki, feministdirlər, yazardılar, böyükdülər. Assimilasyon məsələsi, yəni mərkəzə köçmə məsələsi, bunların hamısında var. Biz o əsas intellektuallarımızı itiririk Azərbaycanda, türklərin içində. Onun əsasında yerdə qalanlar da o qədər məsələlərlə üz-üzədirlər ki, artıq biraz yer aça bilmir. Məsələn, sadəcə gəlib qadın məsələsinə yer aça bilmir. Yoxsa Azərbaycanın öz hərəkətlərində baxsaq, etirazlarda maraqlıdır. Məsələn, əsas o televizyon ki, türkləri təhqir eləmişdi, ona qarşı çıxanda, mən əksərə baxanda o Urmiyədə qadınlar ki, başda gedirdilər, hərəkətin başında gedirdilər, 4-5 dənə qadın idilər, əllərində plakar tutmuşdular ki, əksləri də Google-də vardır, yəni Stop Racism Against Turks. Yəni, bunlar qadınlar idilər ki, Urmiyədə bu plakart əlində gedirdilər. Bəs bunları biz aya qadın hərəkəti görmürük, fəal qadınlar görmürük. Artıq bugünkü dünyada feministi hərəkəti sadəcə çılpaq olaraq gələlər və özlərini feminism adlandıralar və bir qadın hərəkətində deyərlər, bu artıq aradan gedibdir. Yox, qadın biz artıq o qadınların aktiv olmağını müxtəlif sosial bölüm məsələlərində, müxtəlif ictimaiyyatda biz araşdırırıq. Ki, məncə Azərbaycan qadınları bu qonuda çox qəşəng edirlər. O qədər tutulanlarımız vardı, onların ərləri tutulur və bu, bunların həyatlarını idarə edən kimdir? Tamam, çünki media onların üstündə qoymur, bu qadınları gətirmir danışmağa, bu qadınların məsələlərinə. Məncə əsas o zindanı olanlar o kişilər deyirlər, o qadınları ki, dururlar və oğullarının və o kişilərinin dalında dururlar. Bütün o dadqahlara, paskahlara, ora, bura, bütün medialarla danışırlar ki, ərlərinin, yoldaşlarının ya məsələn, o uşaqlarının haqlarını danışarlar. Bunlar özləri hamısı o Azərbaycan qadınının susmadığını və hər zaman aktivcə ictimai məsələlərdə olduğunu görsədir. Sevil xanım, və bir sual da İranda yaxın gələcəkdə feminizm hərəkatının güclənə bilməsini gözləmək olarmı? Məncə bu başlanıbdır. Yəni, artıq qadınlarda bir aydınlanma başlanıbdır. Bu hərəkətlər ki, bir qadın çıxır və öz ruhsərsinə etiraz edir, onun dalınca 2-3 həftə içində bu qədər qadın ona dəstək verir, bilmirəm, mənim üçün bu böyük bir hərəkətdir. Yəni, bu bir dənə elə feministi hərəkətin İranda olduğunu dəyişir. Nə hakimiyyət, nə kütlə, nə millət, bunu heç kəs artıq bu qadınları görməzdən gələ bilməz. O, bir söz deyirlər ki, o aktiv elədiyin qadını artıq deyə bilməzsən çıxıq gedə və. Bu qadınlar çıxıblar, özlərinin haqlarından danışırlar. İmkansızdır ki, hakimiyyət ya hər kəs, hətta əri ya yoldaşı ya evində bir nəfər deyək ki, qutardı, zorakılıq hicab götürüldü, qayıdı evə. Yox, bu məsələnin davamı olacaq. Bu məsələ, əgər bugün hicaba çıxıbsa, bu qadını öyrənibdir etiraz eləməyi, səssiz qalmamağı. Bu qadın öyrənibdir ictimada nə cür özünün haqqının dalıncan qarşısın. Bu ictimaiyyətdən bu qadını çəkdirmək, ev küncünə qoymaq imkansızdır artıq. Çox sağ olun, çox təşəkkür edirəm Sevil xanım müsahibəyə görə. Çox sağ olun.